Bugün mətbuatda Prezident İlham Əliyevin Zəfər günü Şuşada hərbçilərlə görüşündə vətən müharibəsi döyüşlərinə rəhbərliyə edən generallar arasında 1-ci Ordu Korpusunun komandiri general-mayor Hikmət Həsənovun olmaması ilə bağlı məlumatlar yayılıb. Məsələ ilə bağlı manşet azı açıqlamasında Hikmət Həsənov səhhətində problem olduğunu, hazırda müalicə aldığını deyib. O bildirib ki, aldığı zədələr səbəbindən hazırda hərbi hospitalda müalicə alır. 10 noyabr 2020-ci il tarixində bağlanan üç tərəfli bəyanatdan sonra Ağdam şəhərinin qaytarılması zamanı mənim dolduğum zirehli avtomobil ermənilərin bastırdığı minaya düşdü. Partlayış nəticəsində müxtəlif zədələr aldım və hazırda sistemli olaraq müalicədəyəm. Burada başqa səbəb axtarmaq lazım deyil. Vətənə, dövlətə xidmətim davam edir. Fürsətdən istifadə edərək Azərbaycan xalqına, bütün zabit, gizir və əskər heyətini Zəfər günü münasibətilə təbrik edirəm. Qazilərimizə şəfa, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qarabağ Azərbaycandır deyə Hikmət Həsənov vurğulayıb. Məlumat üçün bildirək ki, prezidentlə olan bu görüşdə əksər generallar, həmçinin baş qərargahın digər general heyəti, eləcə də quru qoşunlarının komandanı, korpus komandirləri, ərazi üzrə cavabdeh komandirlər istisna olmaqla iştirak etməyib. Xatırladaq ki, Hikmət Həsənov 2020-ci il oktyabrın 3-də Suqovuşanın azad edilməsinə görə Ali Baş Komandan İlham Əliyevin zəng edərək təbrik etdiyi ilk general olub.